Ermənistanın dövlət sərhəddində törətdiyi təxribatla bağlı gedən döyüşlərdə şəhid olan hərbçi Elmin Əlizadə ilə Mingəçevirdə məcburi köçkünlər üçün salınan Yeni Həyat qəsəbəsində vida mərasimi keçirilib. Mərasimdə şəhidin yaxınları, şəhər ictimaiyyətinin nümayəndələri və hərbçilər iştirak edib. Ağdamın Papravənd kəndindən məcburi köçkün olan 19 yaşlı Elmin Əlizadə Mingəçevir Şəhidlər Xiyabanında Azərbaycan himninin sədaları altında torpağa tapşırılıb. Şəhidin tabutu üzərinə sərilən bayraq onun atasına verilib. Bu şəhidimizin atasının dediyi söz. Tək vətən sağ olsun. Dəfindən sonra isə havaya yayılım ateşi açılıb. Ateş! Oldu! Qeyd edək ki, noyabrın 16-sında dövlət sərhəddində Ermənistanın təxribatları nəticəsində baş verən döyüş əməliyyatları zamanı Azərbaycan ordusunun 7 hərbi qulluqçusu şəhid olub. Döyüşlərdə 10 nəfər hərbi qulluqçumuz isə yaralanıb.